Efendim Azerbaycan kritik bir seçim hazırlanıyor. İkinci Karabağ Savaşı zaferi sonrası Cumhurbaşkanlığı seçimi 7 Şubat'ta yapılacak. Türkiye Azerbaycan Dostluk Vakfı Başkanı Profesör Doktor Aygün Attar'la değerlendireceğiz bu seçimin önemini. Sayın Attar hoş geldiniz yayınımıza. Hoş bulduk Hüsrü Hanım. Çok teşekkürler. Sayın Atlar şimdi özellikle bu seçimin önemi nedir? Ve özgürleştirilen Karabağ'da da halk sandığa gidecek. Kaç kişi oy kullanacak? Bu seçimlerde kaç aday var? Önemi nedir? Siz aktarın bize lütfen. Çox təşəkkür edirəm. Əlbətt, evet, sizin də söylədiyiniz kimi Azərbaycan e, kritik, kritikdən daha ziyadə e, çox həyəcanlı bir seçimi ortada aşmaqdadır. Çünki son 30 ildə düşrağımın ilk kəridir Azərbaycan torpaqlarının bütünündə e, zəfər sonrasında, 44 günün zəfər sonrasında e, ikinci aşama olaraq dəyərləndirdiyimiz antiterror fəaliyyətləri ilə bağlı operasiyalar e, tamamlandıqdan sonra böyük bir baş şərh ilə 23 saat sərfində tamamlandıqdan sonra Azərbaycanın Ermənistan tərəfindən işğal edilmiş torpaqlarının işğaldan öncəki 86.600 metr kvadratlik əlannın tümündə bağımsızlığını, egemenliyini təsis etmiş bulunmaktadır və ilk kərədir Azərbaycan torpaqlarının tamamında seçki yapılacaqdır. Dolayısi ilə işğaldan azad olmuş torpaqlar və Qarabağın dağlıq qismi də daxil Seçim sandıkları kurulmuş olup, bu bölgelerde de Azerbaycan vatandaşları Cumhurbaşkanı seçimine gideceklerdir. Bunun için çok önemlidir, çok tarihi bir seçimdir bu anlamda. Bir de Azerbaycan Cumhur Mevcut Hazırki Cumhurbaşkanlığı ilk seçildiği zaman Azerbaycan'a, Azerbaycan'da millete vermiş olduğu bir söz var. işgal altında olan topraqların işgaldan azad edilməsi dolayısıyla tarixi bir dövrəmi Azərbaycan noktaladı. Şimdi yeni bir dövr üçün e, Azərbaycan ve ve koyarak, Azərbaycanın duyğu və düşüncələrini və tərcihnini bu seçimlə ortaya koyaraq Azərbaycanın gələcəyini şəkilləndirəcək olan bu seçimlərə e, həyəcanlı he, bir şəkildə hazırlıq yapıyor. Mən dün Azərbaycandan döndüm. E, malumunuz biliyorsunuz, ben Qarağallı bir ailədən evladıyım. Dolayısıyla o torpaqları tərk etməyə məcburunda qalmış olan, eee, insanlarla, əkrabalarınımla, ailə yakınlarımla görüşdüm. Hər kəs bir şuranın son dərəcə həyecanlıdır. Çünki bir çox kişi o bölgələrə e, geriə dönmüş olan və hazırda o bölgələrdə yaşanını davam etdirən insanların bir çoxu e, o bölgələrdə olacaqdır. Bunun dışında könüllü olaraq, eee, bir ay öncədən söylənildi. O bölgələrdən uqub amma məcburi e, nədəli ilə e, o e, dönəmdə məcburi köçnədən elə Azərbaycanın digər yer bölgələrinə yerləşmiş olan insanlara da seçmə kütüklərini doğub böyümüş olduqları bölgələrdə oy kullana bilirlər deyə öncədən təbii qeydiyyatının aparılması şərtilə seçmə kütüklərinin təkrar o bölgəyə alınması şərtilə yəni könüllü olaraq o bölgələrə gedib kənddə doğuldukları bölgədə oy kullanacaq olan da əpəli insanlar var. Sayın Hatta seçim bir sene erken alınmıştı değil mi? Evet. evet. doğru. İşte tam da 1 sene erken olmasının da səbəbini bir şərhləyincəm. Aslında bir az öncə söyləmiş oldu Azərbaycan Cumhurbaşkanı kənəs kamu önündə bir konuşma yaptı və bunun nədənli söylədi? Eee mənim bir sözüm vardı, bir vadim vardı dedi. Eee vatan torpaqlarının işğaldan azad edilməsi nöqtəsində bir söz vermişdim kamuoyuna. E, bu söz gerçekleşmiş oldu. Dolayısıyla Azərbaycan xalqının bundan sonraki tərcihinin, eee, saygı duyduğum bir tərcihdir e, və bunun, eee, bundan sonra Azərbaycan xalqının yeni bir dövrdə strateji, iqtisadi, mədəniyyət olaraq Azərbaycanın, bilirsiniz, başqalıq sistemi mövcuddur Azərbaycanda. Eee, necə bundan sonra dünya, eee, siyasətində Azərbaycanın hansı kimliklə, hansı liderlə yer almaq istədiyi konusunda, eee, Azərbaycan xalqının, eee, qərarını verməsi nöqtəsində bu seçimlər önə almış olduğumu söylədi. Çünki biz o bir döyəmdik. İşqal sürəcdi. İşqaldan torpaqların azad edilməsi şəhidlərimizin sayəsində və qəhrəman Azərbaycan ordusunun sayəsində dolayısıyla o missiya tamamlanmış olduğu üçün indi yeni bir döyəmə Azərbaycan böləcə əlkə, millət və dövlət bütüncül bir yanaşım içərisində bu qərarı sayğı ilə qarşıladı və seçimlərdə bir sənə önə alındı. Ama Azerbaycan'ın vermiş olduğu bu karar dünya kamuoyunda nasıl karşılandı? İzniniz olursa biliyorum ki ben bu yayına davet etme amacımız da budur. Ben biraz bununla ilgili konuşayım. Özellikle Avrupa Konseyi e, Parlamenterler Asambleyasının almış olduğu Azerbaycan'a yönelik e, garezli, e, mesnetsiz, e, tamamen entrikalarla dolu olan sözde insan hakları ve demokrasi adı altında Azerbaycan'ın e, elde etmiş olduğu bu məhz o zəfəri Azərbaycanın torpaq bütünlüyünü təmin etməsində rahatsız olan güclərin, bilirsiniz ki, Azərbaycan dilqoyusionu ilə əlaqəli almış olduğu bir qərar vardı və ə, Türkiyəni ə, Avropa Konseyində təmsil edən heyətimiz adına Ankara Millət Vəkili avukat olan eyni zamanda Sayin Zeynəb Yıldızın da ə, bu haqsızlığa qarşı bir açıqlaması oldu Azərbaycan ictimaiyyətində çox böyük bir ə, həyecan yaratan və bir millət iki dövlət fəlsəfəsinin ə, ta kendisi olaraq ə, tanımlanan ə, bir açıqlamadır o. Demokrasi, insan hüquqları, bilirsinizsə, Avropanın çiftə standartı, Avropa Sözkonunsu, Türkiyə və Azərbaycan olduñca bunları gündəmə gətirir. Azərbaycan aleyhinə alınan o qərarın həmin akabildə Türkiyə ilə də əlaqəli sözdə məaləsəb bizim marşımızla Türkiyə Böyük Millət Mərkəzində bulunan də Millət Vəkilinin də önərisi ilə Türkiyəyə yönəlik bir şikayət söz konusuydu. Türkiyə aleyhinə də bir orada qərar alındı. Güya ki evet. sözdə Türkiyədə işgəncə suçu ilə bağlı. Bütün bunlar bunu göstərir öbə məsələ xüsusilə Josep Burayn o konuşmasını dinlediğim zaman Azərbaycanla yönəlik şunu söyləyə bilərəm sizə. Yəni e, hazırlıqsızlıq. Azərbaycanın e, vətən torpaqlarını işğaldan azad etməsi, azad etmək sürəci sonrasında Azərbaycan torpaqlarında yaşayan e, Azərbaycan vətandaşı olan erməni kimlikli Azərbaycan vətandaşlarına yönəlik xoşgörülü davranışı. Birləşmiş Millətlərin bölgəyə gələrək Azərbaycanda bu vətandaş yönelik herhangi bir insan haklarına yönelik bir ihlalın olmamasına dair sunmuş olduğu raporlara rağmen evet. e, Avrupa e, e, Şurası'nda alınmış olan bu karar e, düpedüz Azerbaycan'ın iç işlerine müdahale karakterlidir. Özellikle seçim öncesi e, alınması evet. bu kararın çok manidardır. Sayın Atatürk, süremiz çok çalıştık ama sormadan edemeyeceğim. Türkiye'deki Azerbaycan vatandaşlarına çağrınız nedir bu seçimlerde oy kullanma konusunda? Çox təşəkkür edirəm. Evet. Tam bunu mən də sizdən istəyəcədim. Eee, çox sayda e, Türkiyədə yaşayan Azərbaycan kökənli, Azərbaycan eee e, Türkləri var. Ya yani, Azərbaycan vətəndaşı olan soydaşlarımız var. Eee, həm İstanbulda, e, həm Ankara Büyük Elçiliyimizdə, İstanbulda konsolosluğumuzda, Karsda, eee Samsun'da və Giresun'da mənim bildiyim, bunun dışında da ölkənin çox yerində seçimlərdə iştirak etmək üçün seçki mntəqələri yaradılmışdır. Dolayısıyla bütün bu Avropadan Azərbaycana adreslənmiş olan ön yarıqlara cavab olaraq ən doğru yapılacaq şey soydaşlarımızın bu seçimlərdə iştirak etməsi, demokratik bir ortamda kendi görüşlərini və kendi rəylərini o sandığa yansıtmasıdır. Ona görə də bütün soydaşlarımıza çağırışımdır. Lütfən 7 şubat seçimlerinde e, tıpkı Azerbaycan'da olan soydaşlarımız gibi Türkiye'de yaşayan soydaşlarımız da sandık başında vatandaşlık görevini gerçekleştirsinler. Peki Sayın Atar çok teşekkürler yayınımıza katıldığınız için. Ben teşekkür ederim. Sağ olun. Efendim?